hadisə saat 04:10 radələrində baş verib. İlkin məlumata görə fəhlələrdən birinin qolu qopub. Yaralılar xəstəxanadadır. Bu vardı baş verdiyi bildirilir. Bakıda polisə hücum olub. Daxili İşlər Nazirliyindən Lent AZ-a verilən məlumata görə Sabunçu rayon polis idarəsinin 14-cü polis bölməsində aprelin 29-unda saat 2:50 radələrində Maştağı qəsəbəsində yerləşən kafelərin birində münaqişə olması barədə məlumat daxil olub. Dərhal əməliyyat axtarış tədbirlərinə başlanılıb və qısa zamanda həmin şəxsin yeri müəyyənləşdirib saxlanılması üçün ona yaxınlaşdıqda həmin şəxs bıçaqla polis əməkdaşlarına hücum edib xəsarət yetirməyə cəhd göstərərkən xidmətə avtopatrol maşınını zədələyib. Bu zaman polis əməkdaşları tabel silahından havaya 2 dəfə xəbərdarlıq atəş açıb. Buna baxmayaraq o silahlı müqavimətini davam etdirdiyindən ayaq nahiyəsinə atəş açılmaqla zərərsizləşdirilib.